Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 35-i açırsınız bu səhifədə. Deməli, 1-ci bölmə üzrə ümumiləşdirici tapşırıqlara baxacağıq. Kesegədən öncə mütləqdir ki, bu ümumiləşdirici tapşırıqları işləyin, işləməmiş kesegələrə getməyin. Deməli, dərsdən öncə qeyd etmək istəyirəm ki, bizim 5-ci, 6-cı, 7 və 8-ci siniflər üçün olan video dərslərlə hazırlıqlarımıza qoşulmaq istəsəniz, 077 325 70 77 nömrəsi ilə əlaqə saxlayaraq istədiyiniz sinif üzrə qeydiyyatdan keçə bilərsiniz. Dərslərimizin aylıq ödənişi sadəcə 20 manatdır. Dərslərimiz video dərs şəklində olur. Yəni ki, siz hansı sinifə qoşulursunuzsa, həmin sinif üzrə bizim saytımızda sizə qoşulduğunuz sinif üzrə dərsliyin bütün səhifələrinin izahı açılır. Qoşulduğunuz sinif üzrə Namazovun çalışmalar kitabının bütün səhifələrinin izahı sizin üçün açılır. Eyni zamanda hansı sinifə qoşulmuşsunuzsa həmin sinif üzrə də DİM kitabının bütün hissələrinin, bütün tapşırıqlarının izahları burada var. Eyni zamanda bizim çoxlu sayda burada mövzu sınaqlarımız var. Siz həmin sınaqları deməli, işləyib, burada onlayn şəkildə işləyə bilərsiniz. Ardından həmin sualların bütün hamısının izahlarına baxa bilirsiniz. Əlavə olaraq da bizim aktiv WhatsApp qrupumuz var ki, qrupda istədiyiniz qədər sual vermək imkanınız var. Qoşulmaq üçün sağda yuxarıda bizim əlaqə nömrəmiz göstərilib. Həmin nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Keçək tapşırıqlara. Birinci tapşırığa baxaq. Deməli, birinci tapşırıqda deyir ki, boş xanalara uyğun rəqəmləri qeyd edin. Gəlin, mən bunun üzərində yazım. Baxın, 7-nin üstünə nə gələndə 1 eləyir? 7 böyük ədəddir də, 7-nin üstünə nə gələn 1 eləsin. Demək ki, bu 7-nin üstünə nəsə gəlmişəm 11 eləyib, 1 yazmışam 1 yadda. 7-nin üstünə nə gələn də 11 eləyir? 4. Demək ki, burada 4 var. Yoxlayaq. 4 üstə 7, 11, 1 yadda, yadımda olan biri bura yazdım. 1, 2, 1 topladım. Elədi neçə? 4. A, bu vurmadı, üzürlü sayım. Vurmadı bu, mən qarışdırmışam. Gəl, təkrardan baxaq. Mən bunda toplama kimi gördüm, vurmadı bu. Deməli, 7-ni nəyə vursam, axırı 1-dən qutaran bir şey eləyər. 3-ə. 3-ə vuranda eləyir 21, 2 yadda, düzdür. İndi 7-ni 2-yə vuranda da eləyir 14. 14-ün üstünə də bu 2-ni gəlsəm, eləyəcəkdir 16. Geçirəm aşağıya. 1-i 3-ə vururam 3, 1-i 2-yə vururam 2. 1-in 1 burada ilə 1 olaraq qalır. 6-nın üstünə 3 gəlirəm 9, 1-in üstünə 2 gəlirəm 3 və salam. Cavabımız 391 etdi. Bu da vurmadı. 3-ü nəyə vursam 3 eləyər? 3-ü nəyə vursam 9 eləyər 3-ə. Demək ki, burada 3 olacaq. 3 vur 3, 9. 3-ü nəyə vursam 2 eləyər? 3-ü 4-ə vursam 12 eləyər. 2 yazaram 1 yadda. 3-ü 1-ə vuranda 3, üstünə yadımda olan 1-i gəlsəm 4. İndi yoxlayaq o birisilərdə. 1 vur 3, 3. 1 vur 4, 4. 1 vur 1, 1. İndi bunları topluyum. Burada 9 olacaq. 2 üstə 3, 5. 4 üstə 4, 8. Burada da 1. Cavab 1859. Bu birisinə baxaq. 7-ni nəyə vursam axırı 3-dən qutaran bir şey eləyər. 9-a. Bax, 9-a vurdum. 7 vur 9, 63. 3 yazdım, 6 yadda. 7-ni nəyə vuracam? Bax, 7-ni nəyəsə vurmalıyam. Elə bil ki, 34 eləyəcəkdir. Artıq 34 eləyəcək. Amma 6 yaddanı gəlmişəm. Ailə 34 eləyib. Deməli, mən nəyin üstünə 6 gəlsəm 34 eləyər? 28-in. Deməli, 7-ni buradakı ədədə vuranda 28 eləyir. 7-ni nəyə vuranda 28 eləyir? 4-ə. Demək ki, bu da 4-dür. İndi gəlin arxasını yoxlayaq. Həqiqətən də bax, 7 vur 9... Eləyəcək 63, 3 yazıram 6 yadda. 7 vur 4, 28, üstünə 6 gəlirəm 34. 3 vur 9, 27, 2, 7 yazıram 2 yadda. 3 vur 4, eləyəcəkdir 12, 12-nin üstünə 2 gəlirəm 14. Deməli, topluyuram 3, 11, 1 yadda, 7 üstə 1, 8, burada da 1. Cavab elədi 1813, belə. Keçən növbəti tapşırığa. Deməli, deyir ki, işarələnmiş rəqəmlərin mərtəbə qiymətlərini müəyyən edin. Uzaqlaşdırın artıq.
Aha, yox, əslində mərtəbə qiymətini soruşur da, yaxından da baxa bilərik. Bax, 6-dan 5, bunun mərtəbə qiyməti nədir? 5, 5-i yazdım. Bax, yanındakı bütün rəqəmlərin yerinə artıq 0 yazacağım. Deməli, bax, 6-dan xət çəkilmiş bu 5 rəqəminin mərtəbə qiyməti 50 milyarddır. Çünki bu milyarddır, bu milyondur, millikdir, təklikdir, yaxşı? İndi bax, 4-ə baxaq. 4-ü yazıram, bunların yerini heç nə yazmıram. 4-ün yanındakı rəqəmlərin sayı qədər 0 yazıram. Bu 4-ün mərtəbə qiyməti 4000-dir. Buna baxaq, 4 yazıram, qalanlarının yanına 0 yazıram, yerinə 0 yazıram. Nə elədi? 40 milyon. 8-i yazıram, qalanlarının yerinə 0 yazıram. Nə elədi? 800 min. 9-u yazıram, qalanlarının yerinə 0 yazıram. Nə elədi? Deməli, 900 min. Vəssalam. Keçən növbəti tapşırığa. Aha, davam edirik. Üçüncü tapşırıqda deyir ki, onluq say sistemində verilən ədədləri rum rəqəmləri ilə rum rəqəmlərində də verilmiş ədədləri onluq say sistemində yazın. Yəni, bunların qarşılığını yazacaq. Biz 4-ü bilirik. 4-ü əzbərdən bilirik ki, 1-1-1-5. Və biz bilirik ki, solda kiçik, sağda böyük olarsa bunların fərqini yazmalıyıq. Sonra bu nədir? Və bu nədir? 5-1-1. Toplayanda nə eləyəcək? 8. Bu 8-ə bərabərdir. Gəl 12-ni düzək. 12-ni necə yazacağım? Bir dənə 10, yanında 2 dənə 1. 16-nı necə yazırdım? 16-nı 10, yanında 6. 6-nı necə yazacağım? 5-1. Bu nədir bəs? Baxaq. Baxın, bu 10-dur. Burada 1 ilə 10 var, düzdür. Kiçikdən sonra böyük gəlir. Bunların fərqini yazacağım. Eləyəcək 9. 10 ilə də 9-u toplasam, eləyəcək 19. Demək ki, bu 19-dur. Bu nədir bəs? 23-ə gəlin, baxaq. 23, 2 dənə 10 yazıram. Yanda da 3 qoyuram. Bu nədir bəs? Baxaq, 2 dənə 10, yanında 5 nə olacaq? 2 dənə 10-u toplayanda 20, üstünə 5 gəlsəm, 25. Görsünüz, mövzu izahlarına baxın mütləq. Əminəm ki, siz də mövzu izahlarına baxmışsınızsa, rahat başa düşə bilirsiniz. Deməli, 40. 40-ı mən necə yazacağım? Bax, 50 yazaram, 50 l hərfiydi, 50 yazaram. Böyründə də, solunda da bir dənə 10 yazaram. Elə bir 50-dən 10 çıxanda 40 eləyər axı. Gəlin buna baxaq. Bax, 50-dir bu, bu da 5-dir. Toplamalıyam. Böyün yanında, böyün sağında kiçik varsa topluyuruq. Böyün solunda kiçik varsa çıxırıq. Bu olacaq 55. 62-ni necə yazaram? 62. 50 yazaram, 10 yazaram, 2 yazaram. 50, 10, 2 topladım, 62. 103-ü necə yazım? 103. 100 yanında 3. 3 dənə 1. 103. Deməli, sonra 111. 100 yanında. 11-i necə yazın? Bir dənə 10, bir dənə də 1. 129-a baxaq. 129. 129. Baxın, bu 100-dür. 2 dənə 10, 20-dir. 1-1-lə bir dənə 10-da çıxanda eləyəcə 9. 129 etmiş olur. Bu nədir bəs? Gəlin buna da baxaq. 3 dənə 10 var. Bu kiçiklə böyüyün də fərqi, 1 ilə 5-in fərqi 4 edir. 3 dənə 10 eləyəcək 30. Üstünə 4 gəlsəm eləyəcək 34. Vəssalam. Davam edək. A variantına baxaq. Yox, nə deyir burada? A deyir, B deyir, C deyir. Olarsa hesablama aparmadan A plus B cəminin, deməli bir cədəqə, deyir hesablama aparmayıb A plus B və B plus C cəmlərinin hansının böyük olduğunu təxmin eləyin, deyir. Kalkulyatordan istifadə edib sonra da yoxlayın. Gəlin, baxaq. A-nı təxminən neçəyə yaxın götürək? Bax, 295 milyonu. Təxminən mən 300 milyon, 295 300-ə daha yaxındır da. Mən bunu təxminən 300 milyon götürəcəm. Təxminən. Buna təxmini işarə qoyuram. B-ni isə təxminən nə götürüm? 16 milyonu, təxminən 17 milyona yaxın götürə bilərəm. Aha. C-ni isə təxminən 116-ya, 116
milyona yaxın götürə bilərəm. Gəlin birinci A plus B-yə baxaq. A plus B təxminən nəyə bərabərdir? Baxın, 300 milyonla 17 milyonu toplasam, təbii ki, 317 milyon edər. İndi B plus C-yə baxaq. B plus C təxminən 17 ilə 116-nı toplasam, 17 milyonla 116 milyonu toplasam, 116-nın üstünə 17 gələndə neçə eləyər? 13, 1 yadda 33, 133, 133 milyon eləyəcək. İndi hansı böyükdür? A plus B yoxsa B plus C? A plus B 317-dir, B plus C 133-dir. Təbii ki, 317 olan daha böyük. İndi gəlin kalkulyatorla yoxlayaq, baxaq görək doğrudur mu? Deməli, birinci A plus B-yə baxacağım. 295 milyon 436.281 üstə gələk 16.345.241. Bu eləyir 311. Biz 317 tapmışıq, burada isə 311-dir. Yaxındır da təxminən. 311-dir. Başqa kalkulyator açacağım. Burada da o birisini hesablayacağım. Burada da B plus C-ni hesablayaq. 16.345.241 üstə gələk 115.345.782. Bu da 131-dir. Mən neçə tapmışdım? 133. 311 təbii ki 131-dən daha böyükdür. Yəni gördüyünüz kimi kalkulyatordan hesablayanda da təxmini cavabımızın doğru olduğunu görürük. Keçək 5-ə. 5-ci tapşırıqda ədədləri sıralayın. A, burdakı ədədləri A azalan sırada düzəcəyik. Gəlin yaxınlaşdıraq. Azalan sıra nədir uşaqlar? Çoxdan aza doğru. Demək ki, mən bunların içində ən böyüyünün hansı olduğunu tapacağım. Gəlin rəqəmlərini sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Bax, burada 8 dənə rəqəm var. Bu birisini sayaq. 1, 2, 3, 4, 5, 6, 7. Burada 7 dənə rəqəm var. Bu ikinci rəqəmdir. Burada 7 dənədir. 1, 2, 3, 4, 5, 6, 7, 8. Burada da 8 dənədir. Azalan sırada mən ən böyüyünü götürməliyəm. Təbii ki, 7 rəqəmli ədəd 8 rəqəmlidən böyük olmaz. 8 rəqəmlilər daha böyük olacaq. İndi baxaq görək hansı böyükdür. Bu da 39-la başlayır, bu da 39-la. Amma bu 461-dir, bu 457-dir. Hansı daha böyükdür? 461. Deməli, bu daha böyükdür. Bunun üstünə 1 yazıram. Birinci bunu yazacağım. Sonra təbii ki, bu gələcək. Ən balacası da ki, bu 7 rəqəmli olacaq. Aydındır. Demək ki, bax, sıramız belə olacaq. 39.461 39.461.067 39 ardından gəlir 39.457.803 və ən sonda gələcək 7.084.623 və salam. Aydındır. Keçək o birisinə. Bu birisində artan sırada düzəcəyik. Deməli, ən birinci, ən balacasını seçəcəm. Gəlin birinci rəqəmləri sayaq. Birinci bu ortadakının rəqəmlərini sayın. Niyə görə bunu dairəyə alıram? Vergüllərlə qarışmasın deyə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 dənə rəqəm buradadır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənə rəqəm buradadır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. 10 dənə də buradadır. Artan sırada birinci ən balacasını götürəcəm. Ən balacası, bax, bunu birinci yazacağım. Yəni, 396.912.867-ni birinci yazacağım. İndi görək bunlardan hansı daha balacadır. Çünki mən ən böyüyü axırda yazacağım. Gəlin bunları müqayisə eləyək. Bu hamısı 5, 4, 8, 2. 5, 4, 8, 2 ilə başlayır. Amma bu 0.95-də, bu 301-dir. Hansı daha böyükdür? 301 olan daha böyükdür. Bu böyüdür. Amma bu biraz kiçikdir ondan. Mən azalan sırada düzdüyüm üçün kiçiyi birinci yazacağım. Yəni, bax, birinci bu kiçiyi yazdım. Artıq bu iki ədəddən də indi kiçiyini seçdim. 5 milyard 482 milyon
95861 birinci yazıram. Arxasından 5 milyar 482 milyon 301 min 361. Bu da arxasından. Belə, bu da oldu bizim 5-ci tapşırığımız. Keçək o birisinə. Görək o birisi tapşırıqda nədir? Hesablayın. Aha, təqribi hesablama aldığınız cavabı nə? Gəlin təqribi hesablayın deyir. Təqribi hesablamaqla aldığınız cavabın inandırıcı olub olmadığını yox. Birinci doğru hesablayacaq, sonra təqribi hesablayıb yoxlayacaq. Gəlin baxaq görə bir dənə diqqətlə oxuyun bunu. Deyir hesablayın. Amma necə hesablamağı demir. Demir ki, belə hesabla, kalkulyatorla yox. Amma arxasından deyir ki, təqribi hesablamaqla aldığınız cavabın inandırıcı olub olmadığını yoxlayın. Gəlin birinci belə eləyək. Onlar orada demir, amma gəlin biz birinci düz hesablayaq. Dəqiq, yəni 258 milyon 875 min 125. İndi bunun üzərinə gələcəm. 9 milyard 475 min 587 min 963. Bunları toplayacağım. 8 8 11 yadda 1 yadda 13 1 yadda 16 1 yadda 14 1 yadda 14 1 yadda 13 1 yadda 7 9. Bax, cavab budur. Təqribi hesablayanda da ki, bunu mən təxminən 300 milyon olaraq götürərəm. Bu birisinin də təqribi olaraq 10 milyard olaraq götürərəm. Aha, amma çox artırdım axı. O birisini artırmışamsa bunu azaldım da. Bu olsun 9 milyard. Toplasam. Eləyəcək 93. 9 milyard 300 min 300 milyon eləyər. 9 milyard 300 min. Təxminən yaxın düşür. Aha, gəlin biz dəqiq hesablama aparaq elə, həm də biraz hesablamalarımızı təkrar etmiş olaq. Həm biz əsas dəqiq hesablamalar hər yerdə lazım olur. Bu bölmədir, baxaq. 162 milyard, yox, milyon 599 min 73-ü böləcəm 487-yə. Aha. Birinci 1625-in içində 487-ni tapaq. 1625-in içində 487 neçə dəfədir? 3 dəfə. Çıxacağım 487-ni 3-ə vursam, eləyər 21, 2 yadda, 24 üstə gəl 2, 26, 2 yadda, 12 üstə gəl ki, 14, 4, 12, 1. Bax, bölmə əməlində hər zaman qalığın içində yox, yuxarıdan ancaq bir dənə ədəd gətirə bilərsiniz, artıq yox. 1249-un da içində 3 dəfədir. Yenə də çıxacam. 487-ni 3-ə vurduq. 1461 elədi. Düzdür. 1625-dən 1461 çıxanda 164 eləyir və burada mən qarışdırmışam, 164. İndi təkrardan çıxacam 3 dənə 487, yəni 1461-i. Deməli, 1649-dan çıxıram 1461-i, eləyəcək də 188. Yuxarıdan gətirdim, bunun içində yenə 3 dəfədir.
Çıxıram 1461-i 1461. Deməli, 1889-dan çıxıram 1461, eləyir 428. Yuxarıdan gətirirəm 0-ı. Deməli, 4280-in içində 487 8 dəfə düşür. 487-ni vursam 8-ə eləyəcəkdir 3896 və 4280-dən də çıxsam bunu eləyəcəkdir 384. Yuxarıda nə qalıb? 7. 7-ni gətirirəm bu 384-ün yanına. 384 yanında 7. Böləcəm neçəyə? 487. Yəni görüm 487 neçə dəfə düşür? O da düşür 7 dəfə. 487-ni də vursam 7-yə eləyəcəkdir 3409. 3847-dən çıxsam 3409-u eləyəcəkdir 4438. İndi 438-in də yanına bu 3-ü gətirsəm. Aha, deməli 4383-ün içində 487 9 dəfə düşür və çıxıram 4383-ü cavab verir 0. Demək ki, bizim cavabımız bu ədəd etmiş olur. Təxminən də belə eləyə bilərik ki, baxın, bu ədədi biz təxminən götürərik 16 160 milyon kimi götürərik, 160 milyon. Bunu da təxminən götürərik 400 kimi. Bunu bölsəm 400-ə sıfırlar gedər. 16-nın içində 4 eləyər 4 dəfə. Bu sıfırları da gətirərəm, qoşaram bunun yanına. Təxminən 400 min eləyər. Amma biz aldıq 333.879. Yəni yaxın da, amma çox yaxın deyil. Növbəti hesablama çıxmadı. Bunu artıq rahat çıxa biləcəyik. 27.022.358-dən çıxacam 583.148-ə. Aha, 8-dən 8, 0. 5-dən 4, 1. 3-dən 1, 2. 8-dən 8, 0. 8-dən 8, 0. 5-dən 4, 1. 3-dən 1, 2. 12-dən 1, 3 çıxacam, 9. Burada 1 qalıb. 11-dən 8 çıxacam, 3. Burada artıq 9 qalıb. Baxın, 7-dən elə bir bura verirəm. Burada 6 qalır. Burada 10 qalıb. Ondan da bir dənəsini buna verdim, elədi 11, düzdür. Gəlin, mən buna təkrar deyim, sizə beyniniz qarışmasın. Hiss eləyirəm ki, burada nəsə aydın olmadı sizə. O səbəbdən təkrar deyəcəm. Baxın, 8-dən 8 çıxdım 0. 5-dən 4 çıxdım 1. 3-dən 1 çıxdım 2. 2-dən 3 çıxa bilmirəm. Buradan bir dənəsini verdim, elə, bax, burada qaldı 1. 12-dən 3 çıxıram, eləyir 9. İndi burada 1 var axı, burada da 0 var da. Ona görə 7-dən bir dənəsini qoyuram, burada 6 qalır. 7-dən bir dənəsini bura qoyanda burada 10 eləyir. Ondan da bir dənəsini götürəndə burada 9 eləyir. O bir dənəni qoşuram bu 1-ə, eləyir 11. 11-dən 8 çıxıram, eləyir 3. Burada 9 qalır. 9-dan da 5 çıxıram, 4. Burada da 6 qalır, burada da 2 qalır. Aydındır? Demək ki, cavabımız edir. 3-ü çayırıb oxuyacam. 26.439.210 etmiş oldu. Belə, növbəti tapşırığa keçək. 7-ci tapşırığa keçək. Yeddidə. Deyir ki, A vur B bərabərdir 12. A vur C bərabərdir 18 olarsa, vurmanın xassələrindən istifadə edərək hesablayın. Baxın, mən 5 vuraq, A vuraq, B-nə hesablayıram. Düzdür, nə olsun ki, burada mötərizə var. Mən bu mötərizəni silib vurmada, hamısı vurmadısa istədiyim ki, mötərizələri qoya bilərəm. Bu A vur B 12-dir. Mən bunu hesablamaq üçün 5-i vuraram 12-yə, cavab eləyər 60. Sonra bu birisinə baxaq. A vur 4 vur C. A ilə C-ni bir qruplaşdıraram. A vur C neçədir? 18.
Demək ki, mən 18-i vuracam 4-ə. O da edəcək 72. Aydındır? Növbətiyə gəlin baxaq. Növbəti varianta, növbəti tapşırığa. A vurulsun B plus C. Vurmanın paylama xassəsi necə idi? Deyirdi ki, A-nı B-yə vurarıq. Üstünə gələrik, A-nı C-yə vurarıq. AB 12-dir. AC də ki, A vur B 12-dir. Bunların arasında vurma var. A vur B 12-dir. A vur C-də 18-dir. Və bunun yerinə 12 yazıram, bunun yerinə 18. (gülüyor) 12 üstə gəl 18. Eləyəcəkdir 30. Bu birisinə baxaq. A vur A vur B vur C. Çaşmayın ha. Baxın, A vur B-ni bir qruplaşdıracağım. A vur C-ni də bir qruplaşdıracağım. A vur B-nə, A vur C. A vur B neçədir? 12. A vur C neçədir? 18. Demək ki, mən 12-ni vuracağım 18-ə. 12-ni vuracağım 18-ə. Cavab edəcək 216. Aydındır. Gəlin, mən bu səhifəni yenidən açım. 8-ci tapşırığa baxaq. Yox, çaşdım. A, 36-yı açacaqdım, düzdür. Yox, düz açmışmışam, hə. Elimdim, o birisi səhifədir. 8-ə baxırıq. Müqayisə edin, deyir. Deməli, gəlin bunu yaxınlaşdırın. O, hamısını bilirik də artıq. Mən kubları, kvadratları keçəndə sizə demişdim ki, əzbərliyin inşallah ki, əzbərləmişsiniz. 6-nın kvadratı nədir? 6 vur 6, 36. 7-nin kvadratı 7 vur 7, 49. Hansı böyükdür? 49. 4-ün kubu nədir? Baxın, 4 vur, 4 vur 4. Neçə eləyir? 64. 8-in kvadratı nədir? 8 vur 8. Neçə eləyir? 64. Bunlar ikisi də bərabər oldu. Bu birisini hesablayaq. 7-nin kubu neçə eləyir? Biz hesablayanda hər zaman birinci qüvvəti hesablayırıq. Eləyəcəkdir 7 vur, 7 vur 7. 3 dənə 7-ni bir-birinə vursaq, eləyəcəkdir 343. 343-dən də 10 çıxsam 233 eləyər. Düzdür? 17-nin kvadratı. 17-nin kvadratı 17 vuraq 17. O da bərabərdir 289. Və onun da üstünə 100 gəlsəm eləyər 389. Bu da eləyəcəkdir 389. Hansı böyükdür? 389 daha böyükdür. Buna baxaq. 20-nin kvadratı edir 400. 8-in kubu, yəni 8-i 3 dəfə öz-özünə vursaq, eləyər 512. 400-dən də 512-ni toplasam 912. İndi gəlin buna baxaq. 25-in kvadratı 625-dir, 9-un kvadratı isə 81-dir. Yəni 25-i 2 dəfə öz-özünə vuranda eləyər 625, 9-u da 2 dəfə öz-özünə vuranda eləyər 81. Və bunu da çıxsam, cavab eləyər 544. Bu da eləyəcəkdir 544. Hansı daha böyükdür? 912 olan tərəf böyükdür. Buna baxaq. 10-un kubu bir yanında 3 dənə 0 deməkdir. 30-un kvadratı 900. Üstə gələk 5-in kvadratı 25. Bu da eləyəcəkdir 925. 925. Hansı böyükdür? 1000 daha böyükdür. Belə və növbəti tapşırığa keçək. Hansı tapşırıqdır? Səhv eləmirəmsə, sonuncu tapşırıqdır. Təxmin etməklə müqayisənin inandırıcı olub-olmadığını yoxlayın. Baxaq, təxminən mən buna 300 min deyəcəm. Üstə gəl. Buna da təxminən deyəcəm 110 min. 300-ün üstə 110 gələndə nə eləyər? 410 min. Düzdür. Bu da 597.733-dür. Demək ki, bu yanlışdır. Yanlışdır. Yəni, olmaz. Elə olmaz. 200. Hətta istəyirsiniz, kalkulyatordan da yoxlayıb baxaq. Əmin olasınız deyə. Baxın. 298.885-in üstünə gəlirəm. 109.850-nə. 408. Görsə 408 min böyük olar, yoxsa 597, təbii ki 597 min böyük. Bu səhvdir. Bunu yazıram səhv. Bu birisinə baxaq. Bax, bunu mən təxminən 160 min deyirəm. Buna da təxminən deyirəm elə 60 min. 160-dan 60 çıxanda nə 100 min.
Bu 100 min olar. Bu da 116 min. Hə, bu düz olur artıq. Bu təxminən 100 mindir. Bu da 116 mindir də. Görsəniz ki, əgər bu məsələn 101-dən başlayan 101 mindir. Arada fərq çox cüzidir. Onu da dəqiq hesablayıb əmin olmaqla. Amma bu qədər fərqlə təbii ki, bizim təxminimiz səhv olmaz. Buna baxaq. Buna təxminən 50 deyərəm. Buna da təxminən 20 min deyərəm. 50-ni 20-yə vuranda eləyər 100 min. Bu 100 mindir, bu 925-dən başlayır. Bunlar bərabər olmadı. Gəlin bir dənə də bundan yoxlayaq əmin olmaq üçün. 52 vurulsun 21088. 21088. Neçə eləyir? Hətta 52-ni, ayo mən düz yazmışam, sadəcə olaraq burada bir dənə səhv eləmişəm. 5-i 2-yə vuranda eləyir 10. Yanına bax, 1, 2, 3, 4, 5-dən 0. 1, 2, 3, 4, 5. Onda artıq nə olacaq mənim cavabım? 1 milyon olacaq. Burada da elə təxminən eyni cavabdır. Sadəcə 1 milyon 96 mini də var bunun. Yəni, gördüyümüz kimi 1 milyon 925 222-dən daha böyük olmalıdır. Bu səhvdir. Yəni, burada bir də uyğun olan, bu da səhvdir. Bir də ortada dayanan, yəni, doğrudur. Qalan hamısı doğru deyil, yanlışdır. Yaxşı. Səhifə 35-in izahı bu qədər oldu. Növbəti video dərsimizdə 36-nın izahına baxacaq. Hələlik.